Dünən Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti vəzifəsindən istifa verən Ramiz Mehdiyevin köməkçisinin saxlandığı təsdiqlənib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Paulus Polkovniki Elsan Zahidov Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirib ki, Eldar Əmirov dünən Daxili İşlər Nazirliyinə daxil olmuş bir məlumatın araşdırılması məqsədilə Nazirliyin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Hazırda müvafiq araşdırmalar aparılır. Qeyd edək ki, Eldar Əmirov Ramiz Mehdiyevin baldız oğludur. O, Ramiz Mehdiyevin prezident administrasiyasında rəhbər olduğu vaxtlar da onun köməkçisi işləyib.